قالوا ربنا أفرغ علينا صبرا وثبت أقدامنا وانصرنا على القوم الكافرين. Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Ve bihi nesta'in ve huvel mu'in. Elhamdülillah. Esselamu ala Rasulillah ve ala alihi alillah. Allahın salamı olsun pak müqəddəs Əhl-i Beyt əleyhimussalama və əziz dəyərli izləyicilərimizə inşallah və əziz dəyərli ustadımız Azərbaycanın dəyərli alimlərindən Ustad Hacı Əhliman yenə də sizlərin xidmətindədir və yəqin ki, keçən verilişlərdə danışdığımız mövzular haqqında onun ardını yəqin ki, inşallah Hacı. Buyurun. Bismillahirrahmanirrahim. Allahın salavat salamı olsun Peyğəmbər və əhl-i beytinə. Hər dəfə biraz Qur'anın barəsində inşallah bildiyimiz məlumatlardan təqdim eləyirik möminlərə inşallah. Allah həm dünya və axirət üçün bizim üçün o zəxirə qərar versin. Allah bizi istifadə eləyənlərdən qərar versin ki, yəni əvvəldən məqsədimiz budur ki, Qur'anın barəsində az miqdarda da olsa bir məlumat verək. Keçən dəfələrdə Qur'anın əzəməti barəsində və Qur'anın hardan gəlməyindən, bəli, əzəmətli varlıqdan gəlməsi barəsində bəzi məsələlərə işarə elədi. Yenə elə onun davamında ki, Qur'anın əzəmətli olması və eyni halda da sadə olması barəsində ki, Allah Teala deyir ki, İnna cəalnəl Qur'anə ərəbiyyən ləəlləkum təqilun. Siz belə bildiyiniz qədər də bu Quran sadə deyil. Biz Quranı ərəb dilində göndərmişik ki, siz düşünə biləsiniz, onu dərk eləyə biləsiniz. Bu yandan da deyir ki, və innehu fi ummul kitabı lədəynə ləəliyyun həkim. Amma ummul kitabda o Lavh-ı Məknunda orada özü nədir? Ləəliyyun həkim, çox ucadır, həkimdir. Yəni o nədir? Sadə dərk olunasıdır. Allah Teala bunu sadələşdirib, bəli, gətirib. Süzülüb. Bəli, ona görə deyir ki, Quran zu məratibdir. Yəni Quran neçə mərtəbədən ibarətdir. O ərəb dilində bu forması bundan ötürüdür ki, biz ondan nə eləyək? İstifadə eləyə bilək, ondan bəhrələnə bilək, vəzifələrimizi ondan öyrənək. Və illa Quran o biri cəhətdən çox dərindir. Əleyhissalam Nəhcül Bəlağa deyir ki, zahiruhu əniqun və batinuhu əmiqun. Zahirən çox gözəldir, çox sadədir, çox belə yaraşıqlıdır və ürəyə yatandır, amma və batinuhu əmiqun. Batini çox dərindir. Yəni ora istəsə kimsə gedə bilər. Bir adam var məsələn dənizin üzündə, qırağında üzə bilir. Bəli. Adam da var, Dərinliyə mahirdir, dərinliyə də gedə bilir, dənizin ortasına da gedə bilir. Təqribən o cürədir. Elə Quranda bəzi hədislərdə dənizə oxşadırlar, bəhr o kəlməsini işlədiblər. Ha, o cürə Quranla kim məsələn mənim kimi məsələn sadə, savadsız belə deyək, o elmi o dərəcədə olmayanlar onun zahirindən elə məsələn də ayənin hökmün başa düşür, ondan sonra oxuyur, adamın xoşuna gəlir, ruhun ondan sonra belə oxşayır. Amma o alimlər dərinə də gedir, daha oradan daha çox şeylər də kəşf eləyir. Və buna da Quranın o mərtəbə, zu məratib olmağına, yəni bir neçə mərtəbə sahibi olmasına Quran-ı Kərimdən misallar gətirir. Və çün Quran o zat-ı əqdəsi ilahidən gəlir bizə, əvvəldə Allah Taala'nın özündə olan bu xüsusiyyətdən danışır, sonra onu gəlir Quranda da təsdiqləyir, Qurana da şamil edir. Məsələn, deyir Allah Taala deyir ki, zalikumullah rəbbukum. Yaxşı, bu sizin Allahınızdır. Biraz uzaqdan göstərir. O yanda deyir ki, və həvə məhkum. Sizinlədir. O sizinlədir. Əyn və izə sələkə ibadi ənni fə inni qəribun və nəhnu əqrəbu ileyhi min həblil vərid. Məndən bəndələrim soruşanda deyirəm mən yaxınam. Mən sizə boynuzun damarından da yaxınam. Amma orada isə Zalikumullah Rəbbukum Biraz deyirdi. məsafəli. Məsafəli deyirdi. Deyirdi bax bu eyni ilə Qurani-Kərimin də barəsində var. Deyir zalikəl kitab la reybə fihi. O nədir deyir? İnna hazəl Quran yəhdi lilləti hiyə əqvəm. Orada da bir həm uzaq məsafədən göstərir Quranı, həm də yaxın məsafədən deyir ki, İnna hazəl Quran. Zalikəl Quran o Quran, hazəl Quran bu Quran. Hə, deyir, bu dediyimiz həmin mövzuya dəlalət edir ki, həqiqətən Quran zu məratibdir. Quranın bir tərəfi o Allah Taala'nın o lovh-i məhfuzda ya həmin o dediyimiz dərin mənadadır. Bu biri tərəfi də ərəbi səhih, sadə və çox da başa düşüləsidir. Buna görə kim Qurana əleyhissalam deyir, yaxınlaşsa oradan nəsə hidayət olacaq, çıxacaq. Amma kim də daha çox dərinə getsə, sən məsumlarımız elə o məqamı tapmaqda, o məqama çatmaqda elə bir səbəbdən bu Quranın dərinliklərinə gediblər. O dərinliklərdən nə ediblər? İstifadə ediblər və o məqamlar. Məsələn, birdən biz də nə qədər o Quranın dərinliyinə gedə bilsək, mənəvi baxımdan da o qədər yüksələ bilərik. Mən keçən dəfə o biri danışığımızda da buna işarə elədim. Bir iki dəqiqə vaxt aparar bu söz. İnşallah aparsın. Həzrəti Musa möcüzə göstərəndə orada çox adam iman gətirdi. Həzrəti Musanın peyğəmbərliyini qəbul elədi. Həzrəti Musanın peyğəmbərliyini bunları qəbul eləməkdə nə oldu? Həzrəti Musanın göstərdiyi möcüzənin zahirindən bunlar gördülər ki, bu neçə il biz Firona haqq demişik, bunun sehirbazları, yəni bunun bu işçiləri, onlar onlara sahir demirdi axı. Biz sahir deyirik onlara, onlar onlara müsbət mənada baxırdılar. Fironun bu cürə məsələn əmələləri, bu işləri görürdü, biz onlara deyirdik. Amma Həzrəti Musanın tək özdə bunlar gör neçə nəfər, Həzrəti Musa tək bir dənə əsasın atmaqla vəhyə həyyətun təsfadı. Hə, ki ilan oldu, bu əjdaha oldu belə, aləmi qatdı bir-birinə. Deməli, Həzrəti Musa haqdır. Bir dəstə belə iman gətirdi. Amma orada o biri neçə nəfər ki iman gətirdi, həmin o sahirlərin özü idi. Onlar o əjdahanın zahirinə baxmadı. Əjdahanın bunların o möcüzəsinin udmağına baxmadı. Çünki bunların elmi var idi sehr elmində. Gördü ki, yox, bu sehr elmi deyil. Dərinə vardılar. Oradan Həzrəti Musaya iman gətirdilər. Ona görə də təhdid olundular, dönmədilər. Asıldılar, dönmədilər. Əl-ayağı kəsildi, dönmədilər. Axır edam olundu ondan da sonra elə dönmədilər, axıra qədər də dayandılar və şəhid oldular və məlumdur da məqamları. Amma onlar ki, hətta möcüzənin belə möcüzədən iman gətirdilər. Amma möcüzənin dərinliyində çox təəqqül eləmədilər. Amma Həzrəti Musanın da yanında illərlə qaldılar. Amma Həzrəti Musa miqata gedəndə Samirinin buzovunun səsini eşidən kimi ona da iman gətirdilər. Bax, mövzu budur. Əgər insan o dinin, İslamın ətrafında belə yüngülvari fikirləşsə, namazda qəza verəcək, orucu da tutmayacaq, elə bəhanə axtaracaq, nə bilim, yetim olanda deyəcək ki, mənim bu yanda işim çoxdur, nə bilim, qabaqda bir çətinlik olanda ki, kiməsə bir əl uzatsın, tez şey eləyəcək də belə, dönəcək, çıxacaq, oradan gedəcək. Amma yox, dərinliyinə varsa, dərinliyin başa düşsə, o yox, elə o özü qaçacaq ki, görüm neyniyim, Allahın bəndələrinə necə xidmət eləyim və Allahın necə dininə xidmət eləyim. Və Quranın bizə bunu verəcəyi xüsusiyyəti zatıdır. Gərək yanaşmamız düzgün olsun inşallah. Hacı, keçən verilişlərdə ki, bəhslərdə siz danışdınız, mən dinləmişəm onu, yenidən bir dəfə də dinlədim onu. Ki, Allah Taala özünə də əzim kəlməsindən istifadə eləyir. Quranın da barəsində bu işarəni eləyir. Bir də Həzrət Peyğəmbərin barəsində xuluqən əzim deyir. Bəli. Yəni onu da o əzəmətə qatır. Bir sual yaranır ki, bu söz Həzrət Peyğəmbərdən əvvəlki peyğəmbərlərə şamil olur yoxsa olmur? Yəni peyğəmbərliyin özü ki bir O əzəmət. innəkə ləhbəlu əzəmət ki, Allah Taala özünün öz məqamına da deyir, Qurana da deyir. Təbii ki, zatı elə bu Quran Allahın zatındandır. İndi də ona işarə elədi, ona da həkim deyir, özünə də həkim deyir. Bəli. O baxımdan belədir. Həzrət Peyğəmbər də o məqamı almışdı. Yəni elə Həzrət Peyğəmbərin elə ən böyük əzimli məqamı o idi ki, Qur'anı almaq elə bil dərəcəsinə gəlib çıxmışdı. Əlbəttə Qur'an-Kərim orada peyğəmbərin əxlaqının barəsində o əzəmət kəlməsi işlədir. Təbiidir ki, peyğəmbər özünün elə vücudu o əzəmətə qalxmışdı, əxlaqı da o cür olmuşdu. İnnəkə lə'ala xuluqin əzim. Mənim zehnimdə deyir başqa peyğəmbərlərin barəsində də o şey işlənib ya işlənməyib. Amma mümkündür məsələn işlənsə peyğəmbər də olar, işlənə bilər. Amma birdən işlənməsə də məhz bu Həzrət Peyğəmbərin barəsində olsa, bu elə Həzrət Peyğəmbərin onların da əxlaqı yerindədir, elə böyükdür filandır. Amma Həzrət Peyğəmbərin özünün zatı şərafəti, elə Allahın ona verdiyi əşrəfül ənbiyalığı və Həzrət Peyğəmbərin elə bil o aldığı vəhy, boynuna düşən vəzifə və bütün vəhiyləri özündə cəmləməyi və peyğəmbərin üzbəüz dayandı ki, o cəmiyyətin necə deyərlər, o forması, məsuliyyəti, bunların hamısını üst-üstə yığanda ki, Həzrəti Rəsul, məsələn, o biri peyğəmbərlər bəla istədi, Həzrəti Peyğəmbər dedi, mən bəla istəmək üçün gəlməmişəm, mən hidayət üçün gəlmişəm. Allah razı olsun. Təşəkkür edirəm. Allah bir daha razı olsun sizlərdən. Allah əziz izləyicilərimizdən də razı olsun. İnşallah yəqin ki, bu mövzunun ardı getdikcə daha şirinləşəcək və siz əzizlərə, bizlərə düşən bu gözəl verilişləri digər əzizlərimizə də yaymaq və paylaşmaqdır. Allah hər birinizdən razı olsun inşallah. Çox sağ olun Hacı. Bismillahirrahmanirrahim. Selamun aleyküm və rahmetullah. Hər birinizi xoş gördü. Allah Teala bizi Qur'an-ı Kərimi oxumaqda, ona əməlləməkdə müvəffəq eləsin. Dəyərli ustadların moizələrindən, söhbətlərindən istifadə elədi, feyz aldıq. Allah Teala onları salamat eləsin. Bu gözəl verilişi inşallah istəyərdim Qur'an-ı Kərimin bir ayəsindən başlayım. Allah Teala Əraf surəsinin 43-cü ayəsində buyurur. Bismillahirrahmanirrahim. Elhamdülillahillazi hədana lihəzə. Həmd və şükür bizi ən gözəl, doğru yola hidayət eləyən Allaha məxsusdur. O Allah ki, bizi haqqa, həqiqətə, doğru yola hidayət edib və bu hidayət yolunda bizim üçün hər cür vasitələri bizim ixtiyarımızda qərar verib. İnşallah bugünkü qonağımız əziz, dəyərli qardaşımızdır. Qardaşımızı salamlayıram inşallah. Aleyküm əssalam. Buyur qardaş, təqdim elə özünü. Salam aleykum və rəhmətullah. Əziz ustadları və Hacı Rahim müəllim, hamınızı salamlayıram. Mənə dəvət elədiyinizə görə hamınıza təşəkkür edirəm. Allah razı olsun. Mən Tural Kazımov, 1994-cü ilin yanvar ayının 1-də Cəllabadda anadan olmuşam. Allah salamat eləsin, Allah razı olsun. Təşəkkür edirəm. Quran-ı Kərimə ilk dəfə necə başlamısınız, tələbəçiliyiniz necə oldu? Bu barədə inşallah məlumat verərsiniz. Quran-ı Kərimə başlamağım 2014-cü ilə təsadüf eləyir. 2014-cü ildə elə sizin tələbəniz olan Hacı Elman bizim əziz qardaşımız. Allah onu da hifz eləsin inşallah. Amin inşallah. O mənə təşviq eləyib ki, başlayım öyrənim. Elə onun yanında başlamışam. Ondan öyrənmişəm əlifbanı. Ondan sonra YouTube-dan falan biraz elənçini öyrənmişəm. Təzvid qaydalarında elə sizin təşviqinizlə. Allah hifz eləsin. Allah razı olsun. İndi də çalışırsınız da Hacı İndi də bəli, Hacı Ruslan müəllimlə çalışırıq. Allah salamat eləsin, Allah ömrünə bərəkət versin. Hamımızın Allah ömrünüzə bərəkət versin. Allah razı olsun, sağ olasın. Allah razı olsun. Belə başlamışıq. Hansı qarilərdən əsasən təqlid edirsiniz? Hansılarla çalışırsınız, oxuyursunuz? Ümumiyyətlə qarilik belə dedi, təcvid mərhələsindən sonra ki, Quran-ı Kərimin belə dedi, o qariliyə keçirsən, neçə ildir belə avazla oxumağa başlamısınız, çalışırsınız? Əslində Hacı, siz özünüz də bilirsiniz də, mən təzvid qaydasına təzə başlamışam da, 3-4 ay olar ki, belə başlamışam, amma Əvvəldən ki qulaq asmışam qarilərə. Bir çoxlarına qulaq asmışam. Elə siz özünüz, Hacı Ruslan olsun, Misir qarilərindən Əbdülbasit rəhmətli, ondan sonra Mustafa İsmail, Allah hamısına rəhmət eləsin, Minşavi. Belə qulaq asmışam. Hamısını dinləyirsən. Demək olar, bəli, hamısını dinləyirəm. Təqlidin əsasən kimədir? Son zamanlarda təqlid eləməyə başlamışam. Yəni təcvid qaydalarına uje öyrənməyə başlayandan sonra Mustafa İsmaili çalışmışam təqlid eləyəm. Amma biraz çətindir onun təqlidi də. Düzdür, çox rəngarəng oxuyur. Hə, Hər muğamın belə deyək də, hər muğamda öz sözünü deyib. hə. Gözəl şəkildə, yəni istifadə olunası bir qarıdır, amma təqlidi biraz çətindir. Boğazları, təhrirləri, zəngülələri, bəzən də nəfəsləri. Allah təala müvəffəq eləsin. Allah razı İnşallah hansı olsun, surəni çox oxumaq sağ olun. istəyərdin? İnşallah icazə özlə istəyirəm Nəbə surəsini oxuyam. Ya Allah. Vaxt olsa Şəms surəsində. İnşallah. Yəni icazə verirsiniz. Əuzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Amma yetesâelûne anin nebe'il azîm. Əhsənt, maşallah. الذي هم فيه مختلفون. Allah. كلا سيعلمون ثم كلا سيعلمون. Allah. ألم نجعل الأرض مهادا والجبال أوتادا وخلقناكم أزواجا. Allah. وجعلنا نومكم سباتا وجعلنا الليل لباسا. Əhsənt. وَجَعَلْنَا النَّهَارَ مَعَاشًا. الله. وجعلنا النهار معاشا. Əhsənt. وبنينا فوقكم سبعا شدادا وجعلنا سراجا وهاجا. Allah, Allah, əhsənt. وأنزلنا من المعصرات ماء ثجاجا لنخرج به حبا ونباتا. Allah. وأنزلنا من المعصرات ماء ثجاجا لنخرج به حبا ونباتا. Allah. Bilirsən nə hansı muğamdır? Rast muğam. Hə. Hə, hal-hazırda oxuduğun rast muğamdır, ya Allah. وجنات ألفافا إن يوم الفصل كان ميقاتا. Əhsənt. يوم ينفخ في الصور. الطور فتأتون أفواجا وفتحت السماء فكانت أبوابا. أحسنت. وفتحت السماء فكانت أبوابا وسيرت الجبال فكانت سرابا. Allah Allah, maşallah. İnne cehenneme kânet mirsâden littâgîne me'âbâ. Allah, əhsənt. Gözəl. لابثين فيها أحقابا. Allah, maşallah. لا يذوقون فيها بردا ولا شرابا. Əhsənt. إلا حميما وغساقا جزاء وفاقا. إنهم كانوا لا يرجون حسابا وكذبوا بآياتنا كذابا. أحسنت. وكذبوا بآياتنا كذابا وكل شيء. Huzur oxuyarsan. وكل شيء أحصيناه كتابا. Əhsənt. Bir ayda sonra tamam. فذوقوا فلن نزيدكم إلا عذابا. Əhsənt, maşallah. Sadaqallahul aliyyul azim. Maşallah, Allah müvəffəq eləsin. Allah razı Dedim təcvidi təzə başlamısan inşallah. Hə, müəyyən naqisliklər var. İnşallah ki, üzərində işləməklə orada kamil eləyərsən. İnşallah. Allahdan müvəffəqiyyət arzu edirəm. Allah razı olsun. Allah Çox razı gözəl, olsun. Maşallah. Çox sağ olun. Təşəkkür eləyirəm. Hər birinizə minnətdarlığımı bildirirəm. Allah sizlərdən razı olsun. Bir daha təşəkkür edirəm ki, məni qonaq elədiniz, dəvət elədiniz. Allah sizlərdən razı olsun. Allah sizlərə də Amin, daima inşallah. müvəffəqiyyətlər nəsib eləsin inşallah. Allah amin. Allah razı olsun. Assalamu aleykum və rəhmətullah və bərəkatuhu. قالوا.